Naftalanda Qərb bölgəsinin aparıcı Kiv nümayəndələri ilə görüş keçirilib. Şəhər icra hakimiyyətinin başçısı Vüqar Novruzov müxtəlif media orqanlarının təmsilçilərinin şəhərdə görülən işlərin işıqlandırılması, sağlamlıq turizminin inkişafına yönələn fəaliyyətlərini yüksək dəyərləndirib. Naftalanın turizm potensialının təbliğ edilməsində kütləvi informasiya vasitələri nümayəndələri ilə əməkdaşlığın önəminə toxunulubdur. 10 min nəfərdən artıq əhalisi olan şəhərə turist axınının artırılması, infrastrukturun yaxşılaşdırılması ilə bağlı il ərzində görülən işlərdən söz açıb, gələcək planlar barədə məlumat verib. 2023-cü il Heydər Əliyev ili çərçivəsində keçirilməsi nəzərdə tutulan tədbirlər barədə danışıb. Dünya Azərbaycanlılarının həmrəliyi günü və yeni il ərəfəsində görülən görüşün sonunda Kiv nümayəndələrinə xatirə hədiyələri təqdim olunub.